Portala baxırsınız, 35 saylı marşrut xətti yeniləndi. İstismar müddətini başa vurduğundan Bakı Nəqliyyat Agentliyi bu marşrut xəttini artıq yenilədi. Artıq bu istiqamətdə 35 saylı avtobuslardan istifadə edən sərnişinlər daha rahat avtobuslarda səyahət edə biləcəklər. Bu barədə və ümumiyyətlə avtobusların yenilənməsi ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mahis Ağayev müsahibimiz olacaq. Hoş gördük Mahis müəllim. Hazırda 35 saylı avtobusun yenilənməsi, həmçinin də Bakı ətrafı qəsəbələrdə eyni islahatların davam etdirilməsi necə planlaşdırılır? Təşəkkür edirəm. Mən getmək istəyirəm ki, ümumiyyətlə son bir həftə ərzində Bakı Nəqliyyat Agentliyi tərəfindən ikinci marşrut xəttidir ki, əsaslı şəkildə yenilənir. Bundan əvvəl bilirsiniz ki, ötən həftə 32 nömrəli müntəzəm marşrut xətti üzrə avtobusların sərnişin daşımaları Bakubas MMC-yə həvalə edildi. Bugün isə 35 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin daşımaları Bakubas MMC-yə məxsus avtobuslar vasitəsilə icra olunmasına başlanılmışdır. Qeyd etmək istəyirəm ki, 35 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar Bakıxanov qəsəbəsi və Əhmədli qəsəbəsini əlaqələndirən marşrut xəttidir və kifayət qədər sərnişin axını olan bir marşrut xəttidir. Gündəlik olaraq 17 mindən artıq sərnişin bu marşrut xəttinin xidmətlərindən istifadə edir və eyni zamanda qeyd etmək istəyirəm ki, Bakıxanov qəsəbəsi istiqamətində marşrut xəttinin başlanğıc nöqtəsi də dəyişdirilmişdir və bu da təbii ki, vətəndaşlarımızın Bakı Nəqliyyat Agentliyinə olan çox saylı müraciətləri nəzərə alınmaqla atılan bir addımdır. Qeyd etmək istərdim ki, 35 nömrəli müntəzəm marşrut xətti üzrə əvvəllər istismarda olan avtobuslar həm texniki baxımdan belə deyək də sərnişin daşıma tələblərinə cavab verməyən nəqliyyat vasitələri idi. Eyni zamanda qeyd etmək istərdim ki, sərnişinlərdən mütəmadi olaraq bu xətlə bağlı da şikayətlər daxil olurdu və vətəndaşlarımızın rahatlığı nəzərə alınaraq marşrut xətti Bakı Nəqliyyat Agentliyi tərəfindən müsabiqəyə çıxarılmışdı və müsabiqə nəticəsində də müsabiqənin qalibi daha doğrusu Bakubas MMC olduğundan artıq bu qərarın da icrasına başlanılmışdır. Ümumilikdə mən qeyd etmək istərdim ki, ətraf kənd və qəsəbələr istiqamətində 2021-ci ildə marşrut xətlərinin dəyişdirilməsi, yenilənməsi işləri çox geniş miqyasda aparılacaqdır. Qeyd etmək istərdim ki, dövlət başçısı tərəfindən qarşımızda qoyulmuş əsas tapşırıqlardan biri məhz ətraf kənd və qəsəbələr istiqamətində vətəndaşlara keyfiyyətli, həm təhlükəsiz, həm də rahatlıq baxımından müasir standartlara uyğun sərnişin daşıma xidmətlərinin göstərməsindən bağlı tapşırıq var və bu tapşırığın icrası ilə bağlı da ötən dövr ərzində çox mühüm işlər görülmüşdür. Paytaxtımızda yeni müasir orta və iri tutumlu avtobuslar gətirilmişdir. Xüsusilə bu il ərzində 9 metrli avtobusların gətirilməsi davam etməkdədir və bu 9 metrli avtobuslar sayəsində dar və 12 metrli avtobusların manevr etmə imkanları məhdud olan rayon qəsəbələr istiqamətində əsaslı dəyişikliklər baş verəcəkdir. Təşəkkür edirik, minnətdarıq. Qeyd eləyək ki, 35 saylı marşrut xətti yeniləndi və bununla da bu qəsəbə, Əhmədli əsasən də metro ərazisindən 35 saylı avtobus istifadə edənlər, sərnişinlərin gediş-gəlişi rahatlaşacaq və Mahis Ağayev də bildirdi ki, tək şəhər mərkəzində deyil, ətraf qəsəbələrdə də eyni proses davam etdiriləcək. Sizsə xəbəri olan tələbatınızı real ödəyin.